Salam, hörmətli dostlar. Mən sizə Mehman Hüseynov müdafiəsi üçün qoşulduğum aclıq aksiyasının 12-ci günündə müraciət edirəm. Bilirsiniz ki, Milli Şura yanvar ayının 19-una saat 15-ə miting təyin edibdi. Düzdür, həmin mitingin yeri bəlli deyil, çünki müraciətdə iki ünvan göstərilibdi və həmin yerin hara olacağı Bakı Şəhər İcra Hökumətinin cavabında göstəriləcək. Mən əminəm ki, mitingə gəlmək istəyən adamlar o yeri rahatça öyrənə biləcəklər. Çünki bu geniş təbliğ olunacaq, hər yerdə yayılacaq, sosial şəbəkələrdə, canlı yayımlarda elan ediləcək. Yetər ki, siz ora gəlmək istəyəsiniz. Mənim başqa bir sözüm var. Çox təəssüf ki, Azərbaycan cəmiyyəti mitinglərə o qədər də zəruri, lazımlı bir aksiya kimi baxmırlar. Bunun lazım olduğuna, zəruri olduğuna inanmırlar. Mən sizə tarixdən bir nümunə göstərim. Mitinglərin qadağan edildiyi ölkələrin aqibətinə baxın. Hani SSR-i o ölkədə miting etmək qadağan idi? Köhnə sosialist düşərgəsi ölkələri haradadır indi? Yugoslaviya haradadır? Çexoslovakiya haradadır? Macaristan əvvəlki halındadır mı? Bolqaristan əvvəlki halındadır mı? Polşa əvvəlki halındadır mı? Almaniya Demokratik Respublikası haradadır? Amma baxın, inkişaf etmiş qərb ölkələrinə, orada mitinglər adi bir həyat tərzidir. Hər gün şəhərin müxtəlif yerində müxtəlif aksiyalar keçirilir, etirazlar keçirilir, nümayişlər keçirilir. Hökumət buna mane olmur, bəzən ciddi qarşı durma olur. Bu xaos deyil. Məhz o aksiyaların hesabına, o cür mübarizə üsullarının hesabına həmin dövlətlər böyük iqtisadi qüdrətə sahibdirlər. Güclü dövlətdirlər. O ölkələrdə hüquq var, hüququn ali təmin olunur. Vətəndaş firavan yaşayır. Vətəndaşın heç bir halda hüququ pozula bilməz. Bu istisna olunur. Həmin ölkələrdə hüquq sıravi vətəndaşı Azərbaycan strukturları, qanunları İlham Əliyev necə qoruyursa, eləcə qoruyur. Ona görə mən sizdən xahiş edirəm. Həmin mitingə özümüzlə bərabər çoxlu insanları təşviq edib gətirmək lazımdır. Mehman Hüseynov hadisəsindən sonra cəmiyyətdə bir canlanma var. Hamı narazılığını açıq ifadə eləməyə başlayıbdır. Yetər ki, bu narazı insanların müəyyən hissəsi mitingə gəlsinlər, öz etirazlarını bildirsinlər. İlham Əliyev mitingçilərin sayı çox olanda onlara qarşı heç bir hərəkət edə bilməz. O ancaq az sayılı mitingçilərə problemlər yaradır, təxribat törədir, onları hansısa orada miting sahəsində hüquqlarını məhdudlaşdırır. Xahiş edirəm, bir daha sizə müraciət edirəm, ciddi hazırlaşın. Bu dönüm anı ola bilər. Onsuz da biz apardığımız bu sivil demokratik mübarizədə nə vaxtsa bir dönüm nöqtəsi olacağını düşünürük. Niyə də indi olmasın? Bəlkə elə yanvarın 19-unda olacaq. Ona görə ciddi hazırlaşmaq lazımdır. Kifayət qədər də əsas var, sosial bəza var, cəmiyyətin ovqatı buna uyğundur. Ona görə sizdən dönə-dönə xahiş edirəm. Yanvarın 19-una saat 15-ə təyin edilmiş mitingə ciddi hazırlaşaq. Gələk, gücümüzü hökumətə göstərək, onları məcbur edək ki, bizlə insan kimi, xalq kimi, vətəndaş kimi davransınlar. Az bu xalqa qarşı həqarət eləsinlər, onu alçatsınlar, hüquqlarını tapdalasınlar. Diqqətinizə görə təşəkkür edirəm. Mitingdə görüşənə dək.